Salam, hər vaxtınız xeyir olsun, əzizləyicilər. Bugün ev üsullu pətir çörəyi hazırlamaq istəyirəm. Sazda kətəklə yuxa, bir də sazda dana qabırqasından maraqlı bir yeməkdir. Antrikotik kimi gedir, ancaq bu da tərəvəzlərlədir, maraqlı yeməkdir. İnşallah ki, bəyənərsiniz. Birinci başlayaq xəmirimizi yoğuraq, ev çörəyi olan pətir xəmirimizi yoğuraq. Bizə lazımdır 3 stəkan ilıq su, ayrı su. Bir xörək qaşığı şəkər tozu. Bir xörək qaşığı yarım duz. Bir xörək qaşığı da quru maya. Yedi, səkiz stəkanda un. Töküb xəmir edirik. Xəmiri yoğurduqdan sonra biraz taxtanın üzərində toparlayırıq. Kətəklə yuxarında xəmirini hazırlayaq. İkisini bir yerdə yoğururam. İkisinə götürmüşəm 3-4 kilo un təxmini. İki xörək qaşığı dolu buz tökdüm. Bir xörək qaşığı da qurumaya, adi suyla da xəmir yoğururuq. Kətəmizin göyünü təmizlədik. Bu dəfə kətəni fərqli cincilimdən hazırlayırıq. İndi bunu bilmirəm, bəzi yerlərə necə adlandırırlar. Biz cincilim deyirik. Anam gətirib. Öz həyətlərində, öz məhlələrindədir. Kişniş, bir də cəfəri, soğan, şor. İndi yeməyimizi hazırlayaq, sonra kətəmizi hazırlayarıq. Yeməyim üçün bizə lazımdır. Yeməyimizi qeyd etmişdim, antrikot hazırlayıram. Ancaq mən bunu bu dəfə sacda edəcəm. Antrikotu bilirsiniz ki, kebab üsulludur, onu manqalda edirlər. Bu dəfə mən sacda eləmək istəyirəm. Bizə lazımdır dananın qabırqa yerindən pomidor, acı biber, şirin biber, kartof, soğan, üzərini dekor üçün də kişniş və cəfəri. Duz istiyoruz, qırmızı pul biber. Ətimizi, bax belə
laylay doğruyuruq və langet kimi döyürük. Ki belə yumuşasın. Sen yuxanı kündələ pişirəm, mən yenə yaradım. Təmiz, biraz çıxar, tamızını eləm. Dibine biraz duru yağ tökürük. Bunu örtürük ki, biraz öz suyunda, buğunda pişsin, ət yumuşasın. Qoy yemək hazır olanda eləyərik. Doğru soruyor. Ha, öyle yaşlı. İçinizi bilmiyorum. Sevdirdik. Bir de zincirin kadar bıraktık. Noyabr ayında zincirin. Əzizlər, hamımız bilirik ki 2-3 gündür ki yine Azərbaycanımızda vətənimizdə şəhidlərimiz var. Buradan şəhidlərin valideynlərinə, yaxınlarına, əzizlərinə səbir diləyirik. Əsgərlərimizi Allah qorusun, şəhidlərimizə
Allah'tan rəhmət diləyirik. Həqiqətən də çox pis hadisə eşitdik, çox pis oldu. 3-4 gün bundan qalaq eşitdik ki, yenə Azərbaycandan şəhid var. Allah düşmənə nəhlət eləsin. Yenicə sevindik, zəfər çaldıq. Yenə şəhid, yenə gözyaşı. Həqiqətən çox məyus olduq. Hamımız dərin hüzurla valideynlərinə, yaxınlarına başsağlığı veririk. Bu bizim işimizdir dostlar. İzləyicilərimizdən yazırlar ki, nəyə görə şəhidlərimiz var, siz yemək hazırlayıb paylaşırsınız. Bu bizim işimizdir, məcburuq. Biz kanalımıza görə reseplər paylaşmalıyıq, etməliyik. Nə edək, Allahdan səbir diləyirik. Əskərlərimizi Allah qorusun, öz pənahında saxlasın. Daha gözyaşı olmasın, müharibə olmasın. Heç bir ananın gözü, heç bir valideynin, evladın gözü yaşlı qalmasın. Allah bütün əskərlərimizə yardımcı olsun. Allah düşmənə bir daha nəhlət eləsin. İnşallah ki, bu sonuncu olar. Yenə buradan səbir diləyirəm. Əziz analar, əllərinizdən öpürəm. Başını, qabağınızda baş əyirəm. Çox sağ olun ki, sizin evlatlarınız bizi qoruyur. Bugün biz rahat, azad yaşayırıq. Hər bir valideynin qarşısında baş əyirəm. Allahdan səbir diləyirəm. Bizi vallah qınamayın. Biz məcburuq. Bu kanal elə bir şeydir ki, biz hər gün etməliyik. Hamı bu işinlə, yəni həyat davam edir də, neyniyək? Allahdan səbir diləyirik. Qismət, inşallah ki, Allah qalan ömürlərini evlatlarına, yaxınlarına ömür versin ki, onların, əgər evlatları qalıbsa, onların evlatlarının qarşısında da baş əyirik ki, onlar atasız qaldı, ancaq biz azad yaşayırıq. Çox sağ olun. Başqa heç nə deyə bilmirəm. Həm bura ver, anne. Bu yüzədir. Çörəyimizin xəmiri də gəlir. Kündəliyək. Bunu adi çörək kimi yox, biraz fətir kimi lap nazik eləyəcəm ki, yəni təndirdə olan fətir çörək kimi. Thank you.
Yağ tüjaran şey saja qısın. Yine tavaya duru yağı əlavə elədik. Birinci kartoflarımızı qızardaq. Kırakları yapışırlar. Üzeri için de bir yumurta, iki börek kaşığı da süt. Ev üsullu elə bir dostlar təndir çörəyidir. Belə fətir çörəklər ki olur ha təndirdə. Bax onu kimi nazik eləyirik. Fətir çörəyi. Çöreklerimiz de pişti, isti. Çöreklerimiz pişti.
Yuxamız da hazırdır. Yemeğimiz pişti, hazırdır. Şimdi süfrəyə verək. Ne güzel, ne güzel. Yemeğimiz de geldi. Çok güzel çıxıb yemeklerimiz. Çöreklerimiz de güzeldi. Gelin otun görürük. Çekin görürük. Çöreklerimiz de isti istidi. Bismillah. Amin. İstidim. Atalım. Ama yuxada, hala yuxada, ergini demiş. Alama da yuxa verir mi? Ha. Hüküm payını götürün. Ha. Çöreğe yakın koy. Ergin git sakin değil. Ha. Özü karılar. Alama aşkım. Keşke pişir, bir yağını. Öz yağında suyunu bir yakışık pişir. Uşak. Buna aslında şey değil de, mangalda kağıt gibi. Bir de böyle sarfeyi ya. Aha. Al. Mangalda pişir. İyi, pişir. İndi kətəmizi başlayaq pişirməyə. Duzla istiyorum burada töymürəm. Çünkü duz tökəndə su verir. Ona görə duzla istiyotunu üstündən tökürəm.
Gelin yağlı ya. İsti isti yağlı yiyin. Anne kötü hazırdı mı? Hazır deli yağlı ile böyle gel. Yok orada kırarsın dur yere. Yani yeri boş kalıp koy böyle kır böyle. Geçen hiç böyle. Aynen sağ ol. Nasıl olsun? Şimdi bak ben yanım ben de al birini de seni yağlayalım. Bu elin paydı bir dursun gelecek. Elgin çarap abi şu düğünün dilime çarap. Getirin, getirin. Var kaynır mı? Demir. Anladım. Elin hala bir yiz listi ki deliyor. Deliyor canım. Her getirin. Cincinimle laf güzel dadır. Cincin ıspanakla tazı başının eliyle bir halde. Kaynadı mı demleyin mi? He, hadi. Hani sen çatıya bak. Çay geldim. Biraz da çekirdik atak. Gel hamur çay bir stekin. Gel anne gel. Gel hamur. Ha, üstekini götür de gel. Gazı aldı şurkını kimden aldı. Şu sende. Bilmiyorum. Ben şu hemen de şu hep de. Ay ses mi geldi? Ne nasıl bir şey varsaydı. Elinle Elgin de çağırır, çağırır ben. Elgin gelmez, Elgin çağırır. Bu da kırmızı kutu.